Salam dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, xoş gördük hər birinizi. Yeni bir satışa çıxan mənzildən hamınızı salamlayıram. Bu günləri Yeni Yasamalda Rahat Marketin Yasamal Malın yaxınlığında 12 mərtəbəli yeni tikili qazlı kupçalı binanın 5-ci mərtəbəsində bir otaqdan 2 otağa düzəlmə bir mənzil təqdim edəcəm. Giriş qapımızı gördünüz. Giriş qapıdan daxil olduqda sağ tərəfdə qarderob hissə yerləşir. Solda mənzilin prideki olunmuş yataq otağı yerləşir, qonaq otağı, mətbəx və sanitar qovşağımız isə sağ tərəfdə yerləşməkdədir. Qonaq otağını görürsünüz, belə bir qonaq otağımız mövcuddur. Təmirli bir mənzildir, hal-hazırda yaşayış var mənzildə. Mənzil əşyalarsız satılır, əşyalar qiymətə daxil deyil. Qiymət haqqında da videonun sonunda məlumat verəcəm. Xahiş olunur videonun sonuna qədər izləyəsiniz. Gördüyünüz kimi qonaq otağımız kifayət qədər genişdir, işıqlı, gün düşən bir mənzildir. Qonaq otağından mənzilin mətbəx hissəsinə keçid var. Mən o tərəfdən keçəndə göstərəcəm sizlərə bir daha. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 63 kvadrat ümumi sahədən ibarətdir. Sənədlər tam qaydasında, kupça çıxarış mövcuddur, əldədir. Mətbəx hissəni görürsünüz. Mətbəx mebelimiz də quraşdırılmış şəkildədir. Mətbəximiz də genişdir, ideal şəkildədir. Gördüyünüz kimi burada işıqlı, gün düşən bir mənzildir. Az öncə göstərdiyim qapıdır. Qonaq otağından da keçmək mümkündür mətbəx hissəyə. Gördüyünüz kimi mətbəximiz də belə bir auralı, geniş, işıqlı bir mətbəxdir. Burada dolablar yığılıb, orada kombi aparatı, qaz sayğacı yerləşdirilib. Orta təmirli bir mənzildir. Burada mənzilin sanitar qovşağı yerləşir və sanitar qovşağı da lazım olan bütün hamam, tualet aksesuarları ilə təmin olunmuş şəkildədir. Son olaraq da sizə yataq otağını da göstərim. Ondan sonra mənzil haqqında ümumi məlumat verəcəm. Burada isə mənzilin yataq otağı yerləşir. Yataq otağımız da normal ölçüyə malikdir. Gördüyünüz kimi kvadratdır. Burada belə bir geniş 6 qapılı dolabdan istifadə olunub. Mənzil haqqında ümumi məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Dadaş Bünyazadə küçəsi, Ləziz House restoranının yaxınlığı, Yasamal Malın və Rahat Marketin yaxınlığında 12 mərtəbəli yeni tikili qazlı kupçalı binanın 5-ci mərtəbəsində yerləşir. Bir otaqdan 2 otağa ideal şəkildə düzəldilmişdir. Əşyalarsız satılır, sənədlər qaydasındadır. İstilik sistemi kombidir. Kombi batareyaları da otaqlarda yerləşdirilmiş şəkildədir. Mənzilin start olaraq qiyməti 145 min manat təyin olunub. Real alıcıya mənzilə baxdıqdan sonra endirim olunacaqdır. Mənzil haqqında bu qədər. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.